Gün ərzində biz müxtəlif səfkidə mövzulara toxunuruq, amma siz demək olar ki, daha çox bu mövzuya fokuslanmışsınız artıq 3 gündür. Xarici İşlər Nazirlərinin, yəni Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin Vaşinqton görüşü ilə bağlı. Ümumiyyətlə, prosesin gedişatını necə təhlil edə bilərik? Birinci gün və üçüncü gün. 3 gündür ki, artıq danışıqlar gedir. Dəyişən nədir? İnkişaf xətti üzrədir proses yoxsa stabil olaraq davam edir? İlk dəfədir ki, biz Ermənistan və Azərbaycan rəsmiləri arasında belə bir intensiv və bir neçə gün davam edən danışıqların şahidiyik. Böyük səbirsizliklə və həyəcanla biz bu danışıqların nəticələrini gözləyirik. Təbii ki, danışıqların detalları hələ ki ictimaiyyət üçün açıqlanmır. Ancaq ehtimal etmək olar ki, danışıqların əsas obyekti məhz Ermənistan və Azərbaycan arasında olacaq gələcək sülh sazişinin layihəsi və çərçivəsi ətrafında olan detalların razılaşdırılmasından gedir. Çünki artıq regionda yeni bir reallıq formalaşmışdır. Xüsusilə də Ermənistan-Azərbaycan şərhi sərhəd bölgəsində Laçın-Xankəndi yolunun başlanğıcında Azərbaycanın öz suveren ərazilərində sərhəd buraxılış kontrol mexanizmini quraşdırdıqdan sonra ilk dəfədir ki, biz Ermənistanın Qarabağa, ümumiyyətlə Azərbaycanın daxili işlərinə olan rıçaqlarının qarşısının alınmasını və beləliklə də bu məsələdə Azərbaycanın daha üstün şəkildə danışıqlara 44 günlük müharibədən sonra ilk dəfə olaraq eyni zamanda diplomatik cəbhədə də Azərbaycanın üstün şəkildə danışıqlara getdiyinin şahidiyi və burada təbii ki, əsas məsələ odur ki, Azərbaycan bundan əvvəl də Ermənistana sülh sazişinin layihəsini təqdim etmişdir. 5 prinsip gedirdi beynəlxalq hüququn əsaslandığı əsas norma və prinsiplərin nüvəsini təşkil edən 5 prinsip və bu prinsiplər ətrafında bildiyiniz ki, Ermənistan bəzi şərtlərini, bəzi cavablarını göndərirdi, Azərbaycan yenidən onu cavablayırdı. Ancaq ilk dəfədir ki, üz-üzə Xarici İşlər Nazirlərinin və təkcə Xarici İşlər Nazirləri deyil, onların da danışıqlarda iştirak edən nümayəndə heyətinin tərkibində çox peşəkar, təcrübəli diplomatların, danışıqları aparan şəxslərin belə bir intensiv danışıqlara getməsi. Mən ümid edirəm ki, müsbət bir nəticələrlə bu danışıqlardan ayrılacaq. Çünki Azərbaycan həmişə qeyd etmişik, biz danışıqlar xatirinə danışıqlara getmirik. Bizə substantiv, eyni zamanda nəticə yönümlü, nəticə yönümlü bir danışıqların nəticəsi lazımdır. Və beləliklə də əsas məsələ nədir? Ermənistan və Azərbaycan qarşılıqlı olaraq öz ərazi bütövlüyünü tanımalıdır ki, biz bunu razıyıq. Ermənistan açıq şəkildə bəyan etməlidir ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir, Ermənistanın heç bir ərazi iddiası yoxdur. Və beləliklə də danışıqların mövzusu yalnız iki ölkə arasında olan münasibətlərin normallaşdırılması və bu çəpkidə detallar. Yəni, Azərbaycan əgər daxili işlərinə yenidən Ermənistan qarışarsa, yenidən Qarabağ bölgəsi ilə bağlı, orada yaşayan insanlarla bağlı, erməni sakinlərlə bağlı hansısa bir detalda iddia irəli sürsə, təbii ki, bu danışıqların bəri başdan müvəffəqiyyətsiz olmasına səbəb olmuş olardı. Tural bəy, bir sazişin masada olduğu bildirilir. Siz nə düşünürsünüz? Həmin sazişə əsasən, hansı bəndlər əsasında aparılır bu danışıqlar? Bilirsiniz, bu yenə də biz sazişin layihəsinin detalları və ümumiyyətlə sazişin layihəsi haqqında konkret ictimaiyyətə məlumat açıqlanmadığından və danışıqların daha konstruktiv və pragmatik keçməsini tənzimləmək baxımından və təmin etmək baxımından mən hesab edirəm ki, burada Azərbaycan ilk növbədə tələb edir ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü Qarabağ daxil olmaqla tanımalıdır və hətta gələcəkdə bizim Azərbaycanların hətta öz dədə-baba torpaqlarına, Qərbi Azərbaycana, yəni Ermənistan, indiki Ermənistan ərazisinə qayıtması, bütün regional kommunikasiya xətlərinin açılması, Zəngəzur dəhlizinin nəhayət ki, funksional olaraq işə düşməsi və beləliklə də regional əməkdaşlıq platformasının yaranması üçün bir imkan yaradılmasını ehtimal etmək olar. Və eyni zamanda xüsusi bir maraqlı məqam ondan ibarətdir ki, bildiyiniz kimi Ermənistan tərəfindən eyni zamanda Türkiyə ilə danışıqlar üzrə məsul şəxs olan Ruben Rubinyanın Ermənistan tərəfində nümayəndə heyətinin tərkibində faktdır. Bu o deməkdir ki, indiyənə qədər biz müşahidə etmişdik ki, Ermənistan həmişə Ermənistan, Azərbaycan və Ermənistan-Türkiyə münasibətlərinin normallaşmasını ayırırdı və bunu fərqli-fərqli istiqamətlər olduğunu qeyd edirdi. Biz isə Türkiyə tərəfi isə biz isə qeyd edirdik ki, xeyr, Ermənistan Azərbaycan ərazilərinin işğalına son qoymalı və beləliklə də Azərbaycanla sülh sazişi imzalayarsa, Türkiyə ilə də münasibətlərin normallaşmasına nail ola bilərdi. İndi artıq görünür ki, Ermənistan bu reallığı dərk edir, regional
əməkdaşlıq konfigurasiyasının elementlərinin bir-birinə daxil əlaqəli olduğunu başa düşür. Çünki Azərbaycanla münasibətləri Ermənistan sahmana salmasa, Türkiyə ilə münasibətlər də sahmana düşməyəcək. Əgər Azərbaycanla münasibətlər normallaşarsa, sülh sazişi imzalanarsa, Ermənistan bizim ərazi bütövlüyümüzü, Qarabağ Azərbaycanın tərkib hissəsi kimi tanıyarsa, təbii ki, Türkiyə ilə münasibətlər də avtomatik normallaşacaq. Ona görə Ruben Rubinyanın, vitse Ermənistan parlamentinin, vitse spikerinin orada iştirakını mən maraqlı bir məqam kimi hesab edirəm. Ancaq bununla bağlı Ermənistan yenə də təxribatlarından əl çəkmir. Nemezis ilə bağlı Türkiyə diplomatlarının, Türkiyə rəsmilərinin vaxtı ilə öldürülməsi ilə nəticələnmiş erməni terror konsepsiyasına həsr olunan abidənin açılmasını təbii ki, Türkiyə Xarici İşlər Nazirinin dilindən eşitdik. Bu, münasibətlərə qarşı bir provokasiyadır. Əgər Ermənistan həqiqi istəyirsə ki, bir yol xəritəsi olsun, münasibətlər, regional münasibətlər, Azərbaycanla Türkiyə ilə münasibətlər normallaşsın, onda bu kimi təxribatlardan tamamilə əl çəkməlidir.